Binəqədi qəsəbəsində 100 nömrəli avtobusun dayanacağına yaxın belə bir 3 otaqlı həyət evimiz çıxıb satışa. Həyət hissəsinə bir maşın rahatlıqla daxil olur. Baxın, həyət hissəsində belə bir xudmani obyekt eləyib ev yiyəsi. Belə bir sanitar qovşağımız var. Daha sonra evimizin girişi belədir, yerdən kürsülüdür. Girişdə solda belə bir mətbəx otağımız var. Gördüyünüz kimi. Evimiz 3 otaqlıdır, onu da qeyd edim. Evimizin sanuzeli belədir. Sanuzel və sanitar qovşaq ayrı-ayrı şəkildədir. Daha sonra belə bir səliqəli qonaq otağımız var. Qaz, su, işıq, bütün sayğaclar hamısı var. Evimiz yaşayışlı evdir. Belə bir solda yataq otağımız var. Yer hissəsi isə laminatdır evimizin. Bura isə ikinci yataq otağımızdır. Evimiz çox əla bir qiymətə satışa çıxıb. Bu evlə maraqlananlar bizlə əlaqə saxlaya bilər. Evimiz 3 otaqlıdır. Sağ olun, salamat qalın.